Orxan Əliyev də həlledici görüşdə qələbə qazanaraq fəxri kürsünün ən yüksək pilləsinə qalxıb. Boksçumuz Qazaxıstan nümayəndəsi Madiyar Nurqaliyeva qalib gəlib. 13-10. Məsud Yusifzadə və Şamil Əliyev finalda uduzaraq gümüş medala sahib olublar. Saxanın paytaxtı Yakutsk'da keçirilən Asiyanın uşaqları 5-ci beynəlxalq idman oyunlarında Azərbaycan sərbəst güləş komandası da yaxşı nəticələr əldə edib. Məşqçilər Namiq Quliyev və Elşad Allahverdiyevin başçılığı ilə idmançılarımız müxtəlif nominasiyalarda 8 medal qazanıblar. Belə ki, Mahir Əmiraslanov yeniyetmə güləşçilər arasında dünya birinciliyinin iştirakçısı Vurğun Əliyev və Loğman Ağayev qızıl medal qazanıblar. Şahin Muxtarov, Elvin Xıdırov və Turxan Qurbanov gümüş medallara sahib olublar. Bürünc medalları isə komandamıza Murad Süleymanov və Ruslan Aslanov qazandırıblar. Buraxılışımız davam edir. Ağır çəkili peşəkar boksçular David Hay və Derek Chisora'nın son döyüşü barədə xəbər vermişdik. Rəqibini nokauta salan David Hay mətbuat konferansında maraqlı açıqlamalar verib. Məlum olduğu kimi bugünlərdə David Hay və Derek Chisora ringdə münasibətlərini aydınlaşdırıb. Londonda təşkil olunan olduqca maraqlı və gərgin keçən döyüşün 5-ci raundunda Hay rəqibini nokauta salıb. Maraqlıdır ki, hər iki boksçu görüşdən əvvəl kifayət qədər iddialı danışırdı. Qarşılaşmadan sonra isə onlar fərqli açıqlamalarla diqqət çəkiblər. Chisora'nı məğlubiyyətə uğratmaqla xeyli durulan David Hay mətbuat konferansında media nümayəndələrinin suallarını özünə məxsus şəkildə cavablandırıb və Vitali Klitschko'nu ringə dəvət edib. Bu döyüşü görəndən sonra çətin ki, Vitali Klitschko mənə qarşı ringə çıxmağa cəsarət etsin. O zəif, heç kimin tanımadığı boksçular arasından özünü rəqib seçəcək. Daha sonra isə karyerasını başa vuracaq. Axı o siyasətçi olmaq istəyir. Hər halda fikrini dəyişib böyük qarşılaşmanın iştirakçısı olmaq arzusuna düşsə, mən hazıram. Statın sonu. Boks həvəskarlarının böyük maraqla izlədiyi döyüşdə David Hay'a məğlub olan Derek Chisora isə mətbuat konfransında döyüş zamanı ani diqqətsizliyə yol verdiyini bildirib və sözlərinə belə davam edib. Hey indi də Klitschko'nu ringə dəvət edir. Fikrimcə hazırda Vitali yaxşı idman formasında deyil. Ümumiyyətlə o boksu olan marağını tamamilə itirib. Buna görə də Klitschko'nun Hey ilə bacarmayacağını düşünürəm. Statın sonu. Qeyd edək ki, artıq uzun müddətdir David Hay və Vitali Klitschko arasında mümkün qarşılaşma ilə bağlı danışıqlar aparılır. Ən maraqlısı odur ki, Ukraynalı boksçu karyerasında son döyüşünü məhz Britaniyalı Hay'a qarşı keçirmək istədiyini söylüyüb. Fransanın Paris Saint-Germain klubu növbəti transferini edib. Xeyli müddət bu komandaya keçidi gündəmdə olan futbolçulardan biri İtaliyanın Milan klubunun Braziliyalı müdafiəçisi Thiago Silva Fransa klubu ilə rəsmi müqaviləyə imza atıb. Artıq Paris'i təmsil edən klub rəsmi saytı vasitəsilə bu transferi tam bitirdiyini ictimaiyyətə çatdırıb. Fransızlar 27 yaşlı futbolçunun keçidinə görə 42 milyon avro xərcə düşüblər. Tərəflər 5 illik müqaviləyə imza atıblar. Thiago Silva ilinə 7,5 milyon avro qazanacaq. Bu transferlərdən sonra Thiago Silva İngiltərənin Manchester United klubunun üzvü Rio Ferdinandın ardından dünyanın ən bağlı ikinci müdafiəçisi adına sahib çıxıb. Avropadakı karyerasına Porto'da başlayan Thiago Silva ardından Dinamo Moskvada özünü doğrulda bilməmiş və Fluminense'ye qayıtmışdı. Məhz bu komandada özünü sübut edən futbolçu Milana transfer olunmuşdu. Nəticədə Braziliya seçməsinin üzvü İtaliyadakı oyunu ilə ən aparıcı müdafiəçilərdən birinə çevrilib. PSG-nin Thiago Silva ilə yanaşı Milandan hücumçu Zlatan İbrahimovic-i də sıralarına qatmaq üzrə olduğu bildirilir. 19 yaşlı dey futbolçulardan ibarət milli komandalar arasında Avropa çempionatına yekun vurulub. Estoniyada keçirilən final mərhələsinin həlledici oyununda İspaniya və Yunanistan seçmələri qarşılaşıb. Bu ayın əvvəlində əsas komandası qitə çempionu olan Pirenelilər U19-ların yarışında da qitənin ən güclüsü olublar. İspaniya qələbəni Rodriguez'in 80-ci dəqiqədəki qolu ilə qeyd edib. Stuttgart'da beynəlxalq tenis turnirinə yekun vurulub. Serbiyalı Janko Tipsarevic bu yarışın qalibi olub. Amerikada keçirilən qadınların turnirində isə Serena Williams fərqlənib. Ümumi mükafat fondu 410 bin avro olan yarışın finalında Serbiyalı Janko Tipsarevic Argentinalı Juan Manoca ilə qarşılaşıb. İlk dəqiqələrdən azarkeşlər gərgin mübarizənin şahidi olublar. Bunun məntiqi nəticəsidir ki, birinci setdə Tipsarevic rəqibini çətinliklə məğlub edib 6-4. İkinci hissədə gərginliklə yadda qalıb. Bu dəfə Argentinalı tenisi sevinən tərəf olub 7-5. Bu da ümumi hesab bərabərləşib. Üçüncü həllici setdə isə Janko Tipsarevic yenidən təşəbbüsə yenilib. Serbiyalı tenisçi bu hissədə 6-3 hesabı ilə qələbə qazanaraq turnirin qalibi olub. Amerikadakı yarışın finalında isə iki yerli idmançı Serena Williams və Coco Vandeweghe güzə gəlib. Vandeweghe görüşün əvvəlindən təcrübəli rəqibinə ciddi müqavimət göstərib. Lakin Serena Williams çətinliklə də olsa birinci seti öz xeyrinə qurtarıb 7-5. İkinci hissədə də Williams qalib gəlib 6-3. Bununla da Serena Williams ümumilikdə 2-0 hesabı ilə qələbə qazanaraq turnirin ən güclüsü olub.
MotoGP üzrə İtalya Grand Prix'si başa çatıb. İspanyalı Jorge Lorenzo təsnifat mərhələsində olduğu kimi final yarışının da qalibi olub. İtalya Grand Prix'si Florensiya şəhərinin əsas küçələrində keçirilib. 2010-cu ilin dünya çempionu İspanyalı Jorge Lorenzo təsnifat mərhələsində bütün rəqiblərini qabaqlayaraq əsas yarışda ilk sıradan başlamaq hüququ qazanmışdı. Təcrübəli sürücü bu mərhələdə də azarkeşlərini sevindirib. Yamaha komandasının üzvü 41 dəqiqə 37 saniyə nəticə ilə finiş xəttinə hamıdan birinci çatıb. İspanyanın digər motosikletçisi Dani Pedrosa İtalya Grand Prix'sinin ikinci yerdə başa vurub. Honda komandasının üzvü həm yerlisindən 5 saniyə geri qalıb. Aralıqda da fit təslimat mərhələsində ikinci nəticə göstərən Pedrosa Grand Prix'ni də ikinci yerdə başa vurub. İlk üçlü İtalya təmsilcisi Andrea Dovizioso tamamlayıb. Yerli azarkeşlərin gücü dəstəyi altında mübarizə aparan Andrea finişə 41 dəqiqə 48 saniyə çatıb. İndi isə gəlin Olimpiya tariximizə nəzər salaq. Müasir idmanı qadınlarsız təsəvvür etmək mümkün deyil. Amma bir vaxtlar antik olimpiya oyunlarının vətənində qadınlar yarış meydanına yaxın belə buraxılmırdılar. Buna cürət edənlərə ən ağır cəza, edam gözləyirdi. Qədim Yunan kahinləri hardan biləydilər ki, günlərin bir günündə olimpiya məşəlini alovlandırmaq şərəfi məhz qadın idmançıya nəsib olacaq. Azteklər ölkəsi, Mexiko olimpiyadasının açılış mərasimi. Meksikalıların fəxri Enriqueta Basilio olimpiya məşəlini alovlandırmaqla bu qədim və bəşəri yarışlarının tarixində yeni səhifə açdı. 112 ölkənin ən mahir idmançılarının iştirak etdiyi olimpiyadada Azərbaycan voleybolçuları yenə də uğur qazandılar. Əməkdar məşqçi Şamil Şamxalovun yetirmələri Inna Rıskal və Vera Lantratova Mexiko oyunlarının çempionu oldu. Münhen 1972-ci il 20-ci yubiley olimpiyadası. 2 həftə davam edəcək bu möhtəşəm yarışlarda SSR-i seçmə komandasının Amerika Birləşmiş Ştatları idmançıları üzərində qətiyyətli qələbə çalacağına inanmaq çətin idi. 4 il əvvəl Mexikoda 107 medala sahib olan Amerikalıların imkanları bu dəfə də yüksək qiymətləndirilirdi. Lakin Münhen Olimpiadasında Sovet idmançıları fantastik nəticəyə nail oldular. 50 qızıl, 27 gümüş və 22 bürünc medal. Almaniyada misli görünməmiş nailiyyətlər qeyd alındı. 46 dünya və 94 olimpiya rekordu müəyyən edildi. Bu yarışlar bizim üçün həm də Inna Rıskal'ın ikinci dəfə qızıl medal qazanması və Aleksandr Kanilyuk'un sprinterlərinin mübarizəsində uğurlu çıxışı ilə əlamətlər oldu. Əməkdar məşqçi Əfqan Səfərovun yetirməsi 100 metr məsafəyə qaçışda 4-cü yerlə kifayətlənsə də estafet yarışında gümüş medala layiq görüldü. Əfqan Səfərov məktəbinin şöhrəti bütün dünyaya yayıldı. İdmançılarımız olimpiyadalarda SSR bayrağı altında çıxış etsələr də, o vaxt bir çoxlarına məlum olmayan Azərbaycan adlı məmləkətin varlığını aləmə tanıtdırırdılar. Onlar sübut etdilər ki, odlar yurdunda da mahir idmançılar yetişir və yetişəcək də. Növbəti olimpiya oyunlarında biz buna bir daha əmin olacağıq. Belə bu saata çatdıracağımız idman xəbərləri bu qədər. Ən son idman yerliklərini idman.tv.az saytından da izləyə bilərsiniz. Sağ olun, gecəniz xeyrə qalsın.